Çox gözəl şirə səkənimiz gəlir. Baxın, bura püreni verir, bura şirəni. Baxın, indi kök atırıq. Püre vermir, şirəsi çox idealdır da, baxın. Qiymət endirimdə. Baxın püreyi, kökün, almanın püresi, gör necədir. Ləzzətdir bu, xırda-xırda doğruyursunuz, rahat da, kökü rahat çəkir, baxın. Kim ki deyir, kökü çəkmir, çəkir, canavardır bu, canavar. Almaya baxın. Bir buradan da şiriyə baxın.